Milletvekilləri Tahir Mirkişili ve Aydın Hüseynov Dünya Müstəqil Teleradio şirkətində olublar. Televiziyamızda Könül Həbib qızının təqdimatında yayımlanan üz-üzə verilişində qonaq olan milletvekillerimiz bizim araqlandıran bir çox məsələlərə aydınlık gətirib ve Sumqayıt şəhərinin 70 illik yubileyi ilə bağlı geniş söhbət açıblar. Verilişdən sonra televiziyamızın xəbərlər proqramına müsahibə veren milletvekili Tahir Mirkişili televiziyamız haqqında öz təəssüratlarını ve Sumqayıtın 70 illiyi ilə bağlı təbriklərini bizimlə bölüşüb. Bu il Sumqayıtın 70 illiyidir. Sumqayıt keçən bu 70 il ərzində formalaşan və dünyaya səs salan bir şəhərdir. Sumqayıt bugün Cənubi Qafqazın Bakıdan sonra ikinci ən böyük sənaye mərkəzidir. Amma Sumqayıt eyni zamanda son illər görülən işlərin nəticəsində şəhər mədəniyyətinin formalaşdığı, gözəldiyi, Xəzərin sahilində yerləşən çox gözəl bir şəhərə çevrilmişdir. Sumqayıt bulvarında gəzdikcə, Sumqayıtın şəhərin küçələrində gəzdikcə bu yaşıllıq, bu gözəllik, təbii ki Sumqayıtda zövqlə və Sumqayıtı sevən insanlar tərəfindən görülmüş bir şəhərə çevrilmişdir. Bunu görmək çox xoşdur eyni zamanda. Çünki Sumqayıt hər zaman insanların Azərbaycanın müxtəlif bölgələrindən gələn insanların formalaşdığı bir şəhərdir. Sumqayıt kiçik bir Azərbaycandır. Sumqayıtın nə qədər inkişaf etməyi eyni zamanda Azərbaycanın inkişaf etməyi deməkdir. Və hətta tam tərsinə, Azərbaycan nə qədər inkişaf etdikcə, cənab prezidentin qayğısı nə qədər çox olduqca Sumqayıt o qədər daha çox inkişaf edir. Çünki Sumqayıtda görülən hər bir işin arxasında cənab prezidentin qayğısı, onun diqqəti və Sumqayıtı dəfələrlə səfər etməsi durur. Keçən müddət ərzində baxsaq, Sumqayıt eyni zamanda iqtisadi cəhətdən də möhkəmlənir. Yeni-yeni zavodların, fabriklərin açılması, Sumqayıtda bütövlükdə ölkənin ixracına kömək eləyən kimya sənaye parkının açılması, 3 milyard dolara yaxın investisiyanın qoyulması, keçən bu dövr ərzində Sumqayıtda və kimya sənaye parkında 25 minə yaxın iş yerinin açılması şəhərdə getdikcə daha çox canlanmaya, maddi rifah halının yaxşılaşmasına səbəb olur. Çünki Sumqayıt Sumqayıtlar üçündür. Təbii ki, Sumqayıtların maddi rifah halının yaxşı olması, hər bir Sumqayıtlının özünü xoşbəxt hiss etməsi görülən bütün tədbirlərin son məqsədidir. Sumqayıt getdikcə daha çox bəzən 700 illik tarix olan bir şəhərlərin qısa müddət ərzində keçdiyi bir şəhərdir. Və keçilən bütün bir işlər bəzən bir neçə aya görülən işlər bir çox ölkələrdə, bir çox şəhərlərdə bir neçə illərə görülür. Sumqayıt fədakarlar şəhəridir, Sumqayıt zəhmətkeşlər şəhəridir, Sumqayıtın çox gözəl və çox qədir bilən sakinləri var. Dünya TV Sumqayıtın sahib olduğu dəyərlərdən biridir eyni zamanda. Çünki məhz Dünya TV-nin yayılması, sizin əməkdaşların demək olar ki, mən bütün tədbirlərdə görürəm və müxtəlif verilişlər hazırlanması şəhərin inkişafı üçün də çox əhəmiyyətli bir hadisəyə sahib. Çünki Dünya TV nəinki Sumqayıtdır, eyni zamanda Sumqayıtdan kənarda olan insanlar da baxır və şəhərdə olan baş verən quruculuq işlərinin sizin kanalınız vasitəsilə işıqlandırılması, insanların bundan xəbər tutması dünyada mühüm bir əhəmiyyət kəsb edən təbliğatın daha düzgün formada aparılması üçün sizin verdiyiniz mühüm bir töhfədir. Ona görə bugün televiziya böyük qüvvədir. Televiziya hər zaman hər bir insanın evində olan, eyni zamanda sözünü deyən bir qüvvədir. Bu cəhətdən baxsaq, televiziya ekranlarından daha çox zövq oxşayan verilişlərin olması, təbliğatın aparılması, şəhərdə görülən işlərin daha düzgün formada işlandırılması Dünya TV-nin düşünürəm ki, gördüyü çox bir işdir. Mən ilk dəfədir ki, Dünya TV-nin qonağıyam. Təbii ki, bundan əvvəlcə də sizin müxbirlərə bir çox intervyu vermişdim. Amma burada ilk dəfədir gəlirəm. Sizin studiyalara tanış olduqca, buradakı görülən şəraitləri gördükcə və çalışan insanların fədakarlığını görmək çox xoşdur. Arzu edirəm ki, Dünya TV daha çox inkişaf eləsin. Bugün dünya dəyişikliklər dövrüdür, daha müasirləşsin və görülən işlər əslində tamaşaçıların həm zövqünü oxşasın, həm də insanlarda yeni bir zövq yaratsın ki, bu zövqə daha çox müasirləşmək, daha inkişaf etmək istiqamətində olsun ki, sizin bunun üçün kifayət qədər potensialınız var və mən inanıram ki, Dünya TV yaxın vaxtlarda da yeni-yeni layihələri ilə insanların qonağı olacaqdır. Çünki televiziyamız 70 illik Sumqayıtın həm uğuru, həm fəxridir. Cəmilə Nəsirqızı, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.